Müsbət, mənfi insan xüsusiyyətləri. Ən güclü insan səxavətli insandır. Ən güvənli insan səbirli insandır. Ən ağıllı insan susqun insandır. Ən müdrik insan sakit insandır. Ən varlı insan sadə insandır. Ən dahi insan düzəmli insandır. Ən xoşbəxt insan ciddi insandır. Ən zəif insan hirsli insandır. Ən axmaq insan boşboğaz insandır. Ən zavallı insan iki üzlü insandır. Ən əhəmiyyətsiz insan təkəbbürlü insandır. Ən bədbəxt insan asılı insandır.